Kişiler bir olmur atam balası. Qorxağı var, igidi var. Amma her kişinin öləndən sonra qəbr üstə ağlayası, bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq qəbrin üstə ağlayan? Qardaş mı olacaq? Yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Gözyaşları yuduqca baş daşını, qəbrində qurcalanıb deyəcəksən, İlahi, İlahi, illər boyu ağlatdığım bu qadın, görən necə saxlayıb bu qədər gözyaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batırındı saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən, niyə çəkir dərdimi? Bu qadın qəbrimin üstündə ağlamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Baş daşımı öpüb qucaqlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri qara paltarlı qadın. Kiri, kiri qara paltarlı qadın. Bu qəbirdə min qəbirdən biridir. Baş daşımı bəsti bastım bağrına. Bütün mən ağlayanlar kiridir. Sən də kiri. Qəbrim damar. Ağlama. Sonradakı bilirsən. Sonraları olmur heç. Nə ömrün, nə günün, nə də gözləməklərin. Amma ki, sən hər gecə xəyalının küncündə nə vaxtsa gülümsəyən umudlar böyüdürsən. Heç özün də bilmədən, özün də anlamadan, umudların yerinə buludlar böyüdürsən. Böyüdürsən beləcə həsrəti, ayrılığı. Gözlərinin kökündə illənir xatirələr, göllənir xatirələr. Gözləməklər o qədər, o qədər uzun çəkir. Səbrinin ortasına unudulmuş bıçaq tək millənir xatirələr. Xatirələr mil çəkir gözünün işığına, yavaş-yavaş gözlərin işıqdan düşüb gedir. Bircə qaşıq qan imiş həyatında, ömründə. Son nəfəsin qan kimi qaşıqdan düşüb gedir. Sonradakı bilirsən, sonraları olmur heç nə talihin, nə bəxtin, nə də alın yazının. Pəncərənin ağzında əsrətini çəkirsən, haradasa sənsiz qalan ömrün uşaq yazının. Bilirsən gəlməyəcək, qapını döyməyəcək. Səni səsləməyəcək o uşaqlıq, o günlər, o günlərdə sevdiyin o havalar, o kəslər, o nağıllar, o yollar. Bir də nələri, nələr. Və beləcə, hər gündüz, hər gecə, nə vaxtsa böyütdüyün buludların ağlayır. Buludlara qoşulub xatirənin küncündə ta böyüyə bilməyən umudların ağlayır. Gözləyirsən bir ömür. Gözlədiyin ömrün sonraları gəlmir heç. Sonradakı, daha sonra bilirsən, sonranın da sonraları olmur heç. Mən yaxşıyam. Yavaş-yavaş
öyrəşirəm tənhalığa. Yavaş-yavaş barışıram qismət ilə, kədər ilə, həsrət ilə. Biraz soyuq davranıram axan ilıq gözyaşımla. Axır, axır, silmirəm heç. Hardan gəlir, hara gedir bilmirəm heç. Doğrusunu desəm əgər vaxtım yoxdur. Zaman azdır, fikir çoxdur. Heç nəysə, bax beləcə yaşayıram. Amma təkcə sənsizliklə bacarmıram. Bacarmıram. Yadındadır, yaman tənbəl idim, yaman. Səhər tez oyanmağı da bacarmırdım heç o zaman. İndi saatı qururam, bir kənarda otururam. Hey baxıram, hey baxıram. Yuxum üçün darxıram. Saniyələr qofa qovda, saat qaçaq. Başı qaçmağa qarışan saat məni görən necə oyadacaq? Nə qəribə sualdı bu. Axtardığım cavab budur. O cihazdır, o qurğudur. Saat insan deyil axı. O unutkan deyil axı. Yenə boş-boş danışıram. Heç nəysə. Bax, beləcə yaşayıram. Amma təkcə sənsizliklə bacarmıram. Mənim səndən uzaqlarda yamandır halım. Necəsən? Özgəsinə qismət olan cahicəlalım. Necəsən? Yalana döndü gerçəyim. Ay gözəlim, ay göyçəyim. Çəmənim, gülüm, çiçəyim, pətəyim, balım, necəsən? Daşam yolun üstə bitən, nəsirdir anlamaz yetən. Gözü könlü dildül ötən, dilləri lalım necəsən? Zərzibam ləlim gövhərim, yağud yəmən simuzərim. Barmaqları bəxtəvərim, başı bəlalım necəsən? Üzüm dönməz mənə sarı, yarı, öz ömründən yarı. İbrahimin sitəmkarı, necəsən zalım, necəsən? Thank you.
Səni sevdim sevilmədən. Dodağımda öpülməyən, hələ sənə deyilməyən sözlərim qaldı. Əlvida. Güc yox ümid bəsləməyə, təzə sevgi gözləməyə. Sifətimi gizləməyə dizlərim qaldı. Əlvida. Uçmadım quşlar içində, yadlar, tanışlar içində. Yağan yağışlar içində gözlərim qaldı. Əlvida. Bu şəhərdə ən gözəl iş səni sevməkdir. Sevmək. Səni bu şəhərin hər qarışında sevmək. Yazında, yayında, qışında sevmək. Səni qaranlıqda, işıqda sevmək. Tellərini tük bətük, əllərini barmaq barmaq sevmək. Hər gün sənə şeir yazıb, səni varaq-varaq sevmək. Varağa hopan mürəkkəb kimi sənə hopmaq. Hər gec özümü sən deyitirib, hər səhər yenə tapmaq. Dəyişdim mən səni görəndən bəri. Mənə nə etdinsə, təkcə sən etdin. Sənsiz bu şəhərdə qəribdim. Qərib, mənə bu şəhəri sən vətən etdin. Burada təkcə səni qazanmışam mən. Bəxtim öz işini bilirmiş demə. 100 yol bu şəhərdə yol azmışam mən. Bütün yollar sənə gəlirmiş demə. Qırmızı yaylıqda yoldan ötürdün. Qanım damarımda dondu dayandım. Dəli tək sürdüyüm bu cavan ömrün qırmızı işığı yandı, dayandım. Boşaldı dünyanın sən olan yeri. Dünyanın sən olan yerindən indi tozlana-tozlana maşınlar keçir. Nazlana-nazlana xanımlar keçir. Cavanlar keçir tüpürüb siqaret götüklərini. Dünyanın sən olan yerindən ancaq mən keçə bilmirəm. Baş alıb qaçarım gecələr ilə, uzun yollar ilə, küçələr ilə. Dünyanın sən olan yerindən elə baş alıb qaçarım. Qaça bilmərəm. Yenə də açılar səhər qəfildən, yenə də sökülər qızıl dan yeri. Bütün yer üzünün hər tərəfindən görünər dünyanın sən olan yeri. Dünyanın sən olan yerinə bir gün yağış yağacaq. Gecə köynəyində ürkək utancaq, çıxarsan eşiyə, gözlərsən məni. Üşüyə-üşüyə. Gözlərsən məni. Qoşulu bağlarsan yağan yağışa. Əlimdən nə gələr? Məni bağışla. Nə sən kiriyərsən, nə yağış kəsər. Yağışa qarışı baxarsan, kiri. Ağlaya-ağlaya bu yaz gecəsi əriyib yağışa çıxarsan, kiri. Baxdıqca qorxuram yağan yağışa. Ağlaya bilmirəm. Məni bağışla.
Sən getdin, mən pəncərədən durub sənə baxırdım. Səni hələ görə-görə sənin üçün darıxırdım. Öpüşünün yeri hələ istiydi dodağımda. Mənsə sənsiz darıxırdım pəncərə qabağında. Sən döngəni burulanda ürəyim lap sıxıldı. Elə bildim bir canda pəncərədən yıxıldım. Yox, mən köz yerimdəydim. O yıxılan nəydi bəs? Bu ömrümdən bir dəfəlik o yox olan nəydi bəs? O yox olan ömrümüzün bugünü, saatıydı. Bugünün rəngi, qoxusu, bugünün öz dadıydı. Sən gedirdin, təzə-təzə görüşlər ümidində. Mən bilirdim, həmişəlik ayrılırıq bugündən. Mən bilirdim, bugün axşam məni səfər gözləyir. Başı üstə ulduz yanan bir yad şəhər gözləyir. Ömrün təzə səhifəsi açılırdı qabaqda. Amma sənə bircə sətir, yer yoxdu o varaqda. Sən mənim üçün daha ötmüş, bitmiş bir dünən idin. Sən gedirdin, bilmirdin heç. Gedən sən yox, mən idim. Bugün mən səni gördüm. Salam vermək istədim. Üzünü yana tutdun. Söylə, illərdən bəri qəlbimizin bir duyub, bir vurduğu illəri axı nə tez unutdun. 5 ildə gözümüzdən axan o qanlı sellər bir salama dəymədi. Həyəcanla, fərəhlə, qəmlə dolu o illər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını qorxuya mı dəyişdin? Yoxsa sən öz əhdinə ilqarına ağı oldun? O qədər yaxın ikən bu qədər uzaq oldun. Şirin gülüşlərimiz, acı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən neynədin? Bir düşün. Yalnız indi anladım. Yalnız indi anladım. Sən mənim üçün əl çatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qopey tufan, əsəy yel, xəzəl olum tökülüm. Düz 5 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm. Bəs nə oldu? Bu həsrət bir salama dəymədi. Getdin, dalınca baxdım. Can ayrıldı canımdan. Sən necə yetinasız ötə bildin yanımdan. Ah çəkdim, başım üstə yarpaqlar əsdi gülüm. Sənin qəlbin əsmədi. Arxana da baxmadın, niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız de bu mu? Deyilməmiş o salam əlvidamız oldu mu? Sən mənə zülm elədin. Mənə zülüm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır.
Mən indi beləyəm. İlin hər günü. Qaranlıq adamı, gecə adamı. Mən indi biraz da içki düşkünü. Mən indi biraz da küçə adamı. Kəş sənə hər şeyi danışa bilsəm. Mənim məskən olub soyuq səkilər. Mən indi səninlə üz-üzə gəlsəm, gözümdən gözünə yuxu tökülər. Bilsəm ki, sonunda lap ölüm də var. Dərdə də düşmərəm, sonuma çıxsan. Hələ bir yalandan təsəllim də var. Mənim bu günümdə yaxşı ki, yoxsan.